Azərbaycanda görünməmiş bir hadisə baş verib. İki çoban yarım milyon manatlıq böyük yeyinti cinayətində ittiham olunurlar. Əziz izləyicilər, qısa başlığı ilə qarşınızdayım. Hadisə Salyan rayonunda baş verib. Belə ki, iki nəfər çobanlıq etdikləri fermada nə az nə çox düz yarım milyon manatdan çox dəyəri olan malqaranı belə demək olarsa aradan çıxarıblar. Təsəvvür edilməsi belə çətin olsa da bu hadisə həqiqətən də baş verib. Heç demə, bu gözünə döndüyüm çobanlar fermada və fərdi həyətlərdə tikilmiş tövlələrdə saxlanılan ümumilikdə 1377 baş heyvanı özü də simental cinsli Avstriya mənşəli erkək danaları, cins inəkləri, eləcə də çoxsaylı qoyun, quzu, keçi, çəpişi müxtəlif üsullarla yavaş-yavaş götürüb ucuz qiyməti satıb ümumilikdə 586 min manat pulu mənimsəyiblər. Sahibkar bundan xəbər tutanda isə artıq gec olub, baxıb görüb ki, heyvanların izi tozu qalmayıb. Dayı çobanlar bu qədər pulu sonra nə ediblər bu barədə xəbər verilmir təəssüf ki, çünki hər kəs kimi mənə də maraqlıdır bu nüans. O bəllidir ki, sahibkarın şikayəti əsasında bu iki çoban xüsusilə küllü miqdarda mənimsəmə maddəsi ilə cinayət məsuliyyətinə cəlb olunublar. Onların barəsində həbs qəti imkan tədbiri seçilib. Təqsirləri sübuta yetirilərsə, çobanları 14 ilədək həbs cəzası gözləyir. Bax belə əziz izləyicilər, hadisə ilə bağlı fikirlərinizi şərhlərdə mənimlə bölüşə bilərsiniz. Mən isə sizinlə təbii bal və bal məhsulları barədə bir məlumatı bölüşüm. Belə ki, 100% təbii və qatqısız balı Astaralı Arıçı Vidadidən 051 546 39 39 nömrəsi ilə əlaqə saxlayıb sifariş verə bilərsiniz. Mənim adımı versəz, əlavə hədiyyə də qazanmış olacaqsınız. Bax belə maraqlı məlumatlar qaçırmamaq üçünsə səhifəmə abunə olmağı unutmayın. Görüşənədək hələlik.